Deməli, bundan əlaqədar deyirdiniz ki, siz o beynəlxalq aləmlə Azərbaycan hökuməti belə dil tapandı, şəraitə də uyğunlaşıb. Bilirsiniz, bu əslində bir maraqlı bir mövzudur. Siz birbaşa o söhbətə gəlmədiniz, amma dolayısıyla gəlib də çatdınız ona. Mən sizin proqramların birində rast gəlmişdim. Bu fikir də siz səsləndirmişdiniz. Yer gəlmişən hər kizə hörmətim var. Proqramlarınıza da baxıram. Çox sağ olun. Deməli, o proqramların birində belə bir irad var idi ki, Azərbaycan müxalifəti qərblə bağlı çox böyük gözləntilər içində. İllüziyalar içindədir. Bəli. İndi siz onu birbaşa o sualı mənə verməsəniz də, bəlkə verəcəkdiniz, mən qabaqladım sizi. Var idi, eləmi? Onda hesab eləyin ki, elə mən başladım ona cavab verməyə. Mən deməli, onunla bağlı deyim. Mən hesab eləyirəm ki, bizim qərbdən, demokratik dünyadan, belə deyək, hər hansı belə bir illüziyalarımız yoxdur. Biz təcrübəli adamlarıq. Bizim nəyimizi də təftiş eləmək mümkün olsa, deməli, amma təcrübəmiz çoxdur. Və biz yaxşı bilirik ki, məsələn, bizim burada mandatımız əlimizdən alanda, seçkilər saxtalaşdırılanda həmin o demokratiya mərkəzləri demokratiya doğru bir addım atıldı bəyanatlarını veriblər. Biz bunu bilirik. Bizim bugün də çox təəssüf ki, 21-ci əsrdə də, bu mənim üçün şəxsən çox belə deyək, ağrıdıcıdır və yer gəlmişkən, indi mən başqa adamlarla görüşə bilmirəm, ancaq səfirlərlə görüşə bilirəm, Bakıda olan səfirlərlə görüşə bilirəm, orada açıq deyirəm ki, mən təəssüf edirəm ki, 21-ci əsrin 22-23-cü illərində belə demokratik dövlətlər öz xarici siyasətini hələ də real politik üzərində qurublar. Yəni, dəyərlər hələ də aparıcı deyil, hələ də real maraqların üzərində qurulur bu xarici siyasət. Yəni, bunların hamısını mən bilirəm. Amma onu da bilirəm ki, dünyanın bugün, əgər məsələn, bir 120-dən artıq ölkəsi demokratikdirsə, bunu haradan götürürəm mən? Demokratiya samitinə dəvət olunanların sayı artıq 120-ni keçib də. Meyar kimi onu götürək. İndi çoxlu meyarlar var. Hərçənd hamısı o kriteriyaya çox da uyğun gəlmir. Nisbətdə də mən, hamısı subyektivdir. Freedom House-u götürə bilərdik, başqa bir təşkilatı götürə bilərdik. Mən indi Biden-in dəvətlərini götürürəm əsas. Siz bunu hamıdan yaxşı bilirsiniz ki, o dövlətlərin böyük əksəriyyəti beynəlxalq konyukturanın sayəsində demokratiya qovuşublar. Yəni, onların arasında çox az hissəsi sırf milli hərəkatın nəticəsində demokratiya qovuşub. Böyük qlobal proseslərin yan etkisi olaraq onlarla ölkə demokratiya qovuşub. Belə də yoxsa yox? Deməli, indiyə də... Biz o fürsəti qaçırdıq sanki. Yox, bir dəqiqə. Hələ yenə də olacaq da. İndi mən elə sözümün canı odur, ona gəlirəm mən ki. Yəni, bizim dünyadan gözləntimiz o illüziya şəklində deyil. Belə bir aşırı bir bizim gözləntimiz yoxdur. Mən elə bu günlərdə çıxış eləmişəm o barədə ki, ayrıca bir başqa bir proqramda çıxış elədim ki, beynəlxalq münasibət, konyuktura önəmli faktordur. Geopolitik durum regionda önəmli faktordur, amma həlledici xalqdır. Bir mənalı şəkildə xalqdır. Xalqdan olmayandan sonra o əlverişli şəraiti də elə bir sənə qol vəziyyəti yaradırlar, amma hücumçu vurmalıdır da onu. O qol vəziyyətindən də topu qapıya göndərəcək xalqdır. Onu mən bir mənalı ifadə edirəm, amma İndi, bilirsiniz, burada bir məsələ var da, biz nə bu beynəlxalq dəyişən şərtləri aşırı qiymətləndirməyək. Məsələn, indi sizin ifadənizlə desə, illüziya ilə yanaşmayaq buna, mən onu elə qəbulləmirəm. Sizin narahatçılığınız var isə, əmin olun ki, heç bir illüziya yoxdur. Bunu sizə əmin eləyirəm. Amma eyni zamanda, həddindən artıq o faktoru sıradan çıxarmaq da olmaz. Niyə görə? İndi onu deyəcəm mən. Deməli, bugün dünyada hiss olunur ki, demokratikləşmənin yeni bir dalğası gəlmək üzərədir. Hələ gəlmir. Rusiyada putinizmin məğlubiyyətə uğraması ilə ən azı MDB məkanında o SSR-nin dağılmasına bənzər ikinci bir təkan olacaq. Demokratikləşmək üçün bir fürsətlər pəncərəsi yaranacaq. O cümlədən tək fürsə burada yox. Demək, Suriyadan Venezuela-ya qədər dünyanın bir çox ölkələrini əhatə edəcək, Belarusu əhatə edəcək bu proses, Rusiyadakı o avtoritarizmin məğlub edilməsi, eləmi? Və indi bunun Azərbaycan hökumətinin burada, hökumətin içində açığı, yəqin ki, ağıllı adamlar var, amma onları danışmağa icazə vermirlər, yəqin. Mən onları görməmişəm danışmaqlarını. Amma hökumətə kənardan dəstək verən adamlar bəri başdan artıq profilaktik söhbətə başlayıblar ki, axı görürlər ki, dünyadakı şərtlər demokratikləşməyə doğru gəlir. İndidən cəmaatı şantaj edirlər ki, yenə də oturub
kənardan demokratikləşmə dalğası gözləyirsiniz. İnsanları şantaj edirlər o demokratik düşərgənin ki, hamı desin ki, yox, heç bir kənarın təsiri yoxdur. Kənardan gələnlər geçsinlər, öz işləri ilə məşğul olsunlar. Çünki onlar indidən xidmət elədikləri rejimi o gələcək demokratiya küləyindən qorumaq üçün profilaktik iş görürlər ki, İnsanlar düşünməsinlər ki, dünyada gedən prosesin Azərbaycana da təsir ola bilər. Niyə ola bilməz? Əgər bugün Avropa Birliyi daha öncəkinə müqayisədə özgüvəni daha da artıbsa, Avropa Parlamenti, ardıcan Avropa Komissiyası son 3-4 ildə vermədiyi bəyanatları Azərbaycanla, Cənubi Qafqazla bağlı verirsə, Avropa Şurası 4 il sükut eləyib, ondan sonra gəlib çıxıb, 2025-ci ildən gec olmayaraq, Rusya bölgədən getməlidir. Bu Avropa Şurasının əslində məşğul olduğu məsələ deyil. İlham Əliyev hakimiyyətdən getməlidir demir ki, Putin getməlidir deyir. Bunun İlham Əliyevə təhlükəsi olmaya bilər. Çox böyük mənası var. Vallah heç Putin demir, deyir Rusya getməlidir. Yaxşı Rusya getməlidirsə, Cənubi Qafqaz Avropa Birliyi ilə inteqrasiyada iştirak eləməlidirsə, bu Macronun təşəbbüsü ilə Azərbaycanda bu sad ediblər Macronun xalq düşməni, başqa söhbət. Amma onun təşəbbüsü ilə bu Avropa Siyasi Birliyi yaranıb. 2 sammiti keçib İlham Əliyev də yox deyə bilmir. Baxın, 47 ölkə iştirak edir. Onca əmi 27-si Avropa Birliyidir. Böyük bir siyasi coğrafiya Avropanın ətrafında təmərküzləşir. Rusiyanın çöküşü ilə və orada istər-istəməz dəyişiklik olacaq. Bax, bunu mexaniki olaraq necə təsəvvür edirsiniz Azərbaycanda? Rusiya çəkilir, Qərbin Azərbaycana, Cənubi Qafqaza təsir alır. İlham Əliyev hakimiyyətinin bu prosesə mexaniki olaraq qoşulmağını necə təsəvvür edirsiniz? Parlamentin proporsional sistemə keçməsi ilə bağlı o Aşbanın həm məruzatçılarının bəyanatında nələrsə belə bir siqnallar oldu. Deyəsən, referendumda bu məsələ də olacaq. Buna gedəcək, müxalifətə yer ayıracaq. Əgər müxalifətə yer ayıracaqsa, niyə avtobus müxalifəti özü üçün hazırladı? Niyə siyasi partiyalar haqqında o qədər... onu deyirəm. Mən də onu deyirəm ki, demokratik düşərgəyə oradan nə düşə bilər? Onu hazırladı. Çox olmadı mı suallar? Yox, fikrimi deyim də. Mövzu eyni mövzudur. Mövzu eyni, yox, mən fikrimin üzərindən istəyirəm sualı verim ki, yəni bu necə olacaq ki, Azərbaycan hakimiyyəti siyasi partiyalar haqqında çox mürtəci bir qanun qəbul elədi. Venisiya Komissiyasının etirazına baxmayaraq, indi gəldilər, bəyanatı verdilər, getdilər, oradakı qeydiyyata, xüsusi vurğuya baxmayaraq. Yəni, hakimiyyət özü prosesi istədiyi yöndə aparır, alt yapını hazırlayır qanunla, özünün avtobus müxalifətindən filan. Orada sizə yer görünmür axı. Deməli, amma razılaşın ki, bu qaldırdığınız... Biraz da mənim özümün qabaqlayıb təşəbbüslə gündəmə gətirdiyim bu müzakirələr, bu cari sual söhbəti deyil də, bu ciddi müzakirədir. Yəqin bundan razılaşarsın, bu cəmiyyətimiz üçün də bu maraqlıdır. Ona görə mən o yarımçıq qalmış fikrimi davam edib sonra sizin sualınıza cavab verəcəm. Deməli, həmin o dəyişən dünyanın Azərbaycana təsirini daha yaxşı hiss eləməkdən ötürü, mən iki misal deyəcəm. Bizim izləyicilərimiz də onu görsünlər. Məsələn, indi çox adam düşünür ki, bu sualı verir özünə ki, axı, Heydər Əliyev siyasi baxımından daha bacarıqlı siyasətçi Nəncə İlham Əliyev. Hətta sərtliyi də yəqin ki, Heydər Əliyev daha sərt idi. Onun o kommunist dövründən elədiyi fəaliyyətlərə görə biz bilirik ki, sərt qərarları da o rahatlıqla verə bilirdi. Amma necə olur ki, Heydər Əliyevin vaxtında indi məsələn bir çoxları nostalji ilə hətta o dövrü yarım demokratiya kimi xatırlayırlar, elədir də. Amma İlham Əliyev gəldi, bütün hər yeri sıxdı, qadağan elədi və s. O İlham Əliyevin hünəri deyildi. Putin Rusiyanı dəyişdi, regionu aldı nəzarəti altına. O zaman amma Heydər Əliyevin vaxtında bir qütüblü dünya idi. O zaman hələ həm Yeltsinin vaxtında, həm də hətta Putin təzə gələndə o Münhen çıxışına qədər Dünya de facto o deyilmirdi belə, amma bir qütüblü idi və qərblə hesablaşmaq lazım gəlirdi. Ona görə Heydər Əliyev kimi bu avtoritar sistemin memarı məcbur olurdu, nə inirdi? O zaman üç böyük müxalifət partiyası vardı, manevr belə edirdi ki, birini kənara qoyub ikisini bıraxsın parlamentə. Daha hamısını belə əlinin dalı ilə təliyib gedib, indiki o avtobusa yığdıqları kimi tam özünün dediyi ilə oturub duran adamları gətirə bilmirdi ki. Yəni, bu Heydər Əliyevin zəifliyi deyildi, şərtlər elə idi. Yaxud, məsələn, o zaman
Avropa Şurası 716 nəfər məhbus tələb edirdi çıxmağa. Etiraf eləyək ki, o zaman o siyahıda elə adamlar vardı ki, indi bu saat məhbus siyasında olanlardan rejim üçün çox-çox təhlükəli idi. Xatırlayırsınız yəqin ki. O adamları belə buraxdılar. Niyə görə? Çünki dünya şərtləri elə idi o zaman. Amma sonra Putin artıq buraları möhkəmləndirəndən sonra Patrushev durub açıq-aşkar deyəndən sonra ki, biz MDB məkanına rəngli inqilab buraxmayacağıq. İlham Əliyev televiziyada Soloviyeva deyəndə ki, kim də satsa məni Putin satmaz, başqa vəziyyət yarandı. Başqa vəziyyət yarandı. Ona görə də indi dünyanın dəyişməsinin bizə təsiri var. Bunu ona görə dedim ki, mən əgər 90'ların dünyasında, hətta Heydər Əliyev də tam istədiyini eləyə bilmirdisə, indi dünya təzədən 90'lara nəzər cəhətdən qayıtsa, İlham Əliyev də bunu məcbur olub nəzərə alacaq. Bu birinci hissə. Ona hazırlaşır da bəy. Aha, bax o professional seçki ona. Sistemi, avtobus yəni bir düzənli güya ki ən azı zahiri indi sizin baxımdan sualın, bəli ikinci hissəsinə gəlirəm. Ona hazırlaşırlar, ey oğlan. Bəli, bəli, hazırlaşırlar. Hazırlaşırlar amma bir məsələ var da Aliyə xanım, hökumət çox çalışdı bu ötən illərdə. Bu dünyanın bizim problemlərimizə kar-kor olduğu zamanlar vardı ki, burada vətəndaş cəmiyyətini məhv eləyirdilər, müxalifəti əzirdilər, təkcə bizim partiyanın 40 funksioneri siyasi məhbus həyatı yaşadı, mətbuatı bitirdilər faktiki. Bu zamanlarda ki, bunu məqsədli eləyirdi İlham Əliyev. Açıq doktrinasını demişdi ki, müxalifət bitməlidir. Yadınızdadır yəqin ki bu. Tarixin zibilliyinə görə. Bəli. Alınmadı bu. Varıq biz. Biz varıq. Biz bunu hər məclisinə nümayiş elətdirir ki, biz varıq. Və bu planı pozacaq faktor da bizik. Yəni bizi belə bizi tam biz olmasaydıq bəlkə, hə, ütülü gələrdilər orada müxalifət adı ilə kimisə parlamentə təyin edərdilər və s. və ilə axır. Yox, elə deyil. Bizim elə B planımız da budur. Bayaq da onu soruşurduz. Yəni bizim indi qeydiyyatımızı ləğv eləyəcəklər, özümüzü öldürməyəcəklər ki. Meydanlar bizimdir. Biz çəkilməyəcəyik mübarizədən. Biz mübarizədən çəkilməyəcəyik və hökumət məcbur olacaq o seçimi eləməyə. Ya demokratiya doğru xəfif, xırda addımlar da olsa yavaş-yavaş başlamalıdır, ya belaruslaşmalıdır. Biz onu belə rahat-rahat yapmayacaq. Sizcə hansı variantı seçər? Mən hesab edirəm ki, İlham Əliyev belaruslaşmaya getməz. Çünki bilirsiniz, Lukaşenkonun nəyi vardı ki? Belə, hətta müxalif mövqeli jurnalistlər araşdırdılar, 30 milyon dollardan artıq pul çıxarda bilmədilər Lukaşenkodan. O da Belarusun özündə. Xaricdə heç nəyi yoxdur. Azərbaycan hakimiyyətində təmsil olunan deputatın belə Avropada nə qədər varidatı var? Siz hakim ailəni düşünün, offshore hesabları yəni düşünün. Yəni siz təzik vasitəsi var qərbin əlbəttə, əlində. Əlbəttə, əlbəttə. Sadəcə açığı, mən bunu açıq deyirəm, bu qərb ölkələrinin diplomatlarla söhbətlərdə. Onlar indi, təbii ki, onlar öz işlərinin ardıcılığını yəqin ki, ən azı bilirlər ya da ki, bildiklərini cüman edirlər. Bizim indi onlara səhv tutmağımızı bilmirəm nə qədər düzdür səhvdir. Amma mən Azərbaycan xalqının, əzilən kəsiminin adından onlara deyirəm. Ki, deyirəm ki, Azərbaycan hakimiyyətinin bugün dünyanı eşitməmək lüksü yoxdur. Siz yaxşı demirsiniz. Mən bu fikir deyəm. Bugün də o fikir deyəm ki, açığı Azərbaycan hakimiyyəti ilə, məsələn, bir dənə misal deyim də, o London mülkləri ilə bağlı, siz hamınız bilirsiniz ki, bizim izləyicilərimiz də bilir, bu, Böyük Britaniyanın Milli Cinayətkarlıqla Mübarizə İdarəsinin açıqlaması olmuşdu ki, filan tarixə qədər hamını araşdıracaq. Nə oldu? Araşdırmadılar. Araşdırmadılar. Araşdırsalar nə çıxacaq ortalığa? O qədər varidatın, o 750 milyon dollarlıq təkcə hakim ailəyə məxsus varidatın Londonda hansı qanun əsasları çıxacaq ortalığa? Deməli, araşdırmaq üçün, təzyiq eləmək üçün mexanizmlər həddindən artıq çoxdur. Həmin o Maltadakı işlər də yarımçıq qaldı. O, deməli, Azərbaycan landramatı ilə bağlı işlər də yarımçıq qaldı. Aşbadakı rüşvət işi ilə bağlı işlər də yarımçıq qaldı. Ola bilsin ki, onlar ardıcılıqla, bəlkə də bilmirəm, o kabinetlərdə eşitdirirlər ki, biz o B planına əl atmayaq, siz bunu eləməlisiniz, bilmirəm. Amma fakt budur ki, Azərbaycan hakimiyyətinə təzir qıçağı çoxdur. Və mən düşünürəm ki, bunun üçün arzu istək olmalı deyim. Arzu istək, indi ona deyim. Arzu istək sizi, məni, Azərbaycanlıları çox istədiklərinə görə olmasa da, özlərinin qurduqları bu dünya nizamı var. Bu günləri Amerika nədə ittiham eləyir Putini, biraz da Çini, tutaq ki. Bu qaydalarla dünyanın, dünya nizamının qaydalarını pozmaqda.
O qaydalar, demokratikləşmə bugün onların milli maraqlarına da tam uyğundur. Məsələn, Cənubi Qafqazın... Çin onlara təhlükə törətdiyi üçün Çində... O mövzu keçmək istəmir, həm uzanar söhbət. Gəlin, xayət edin. Yox, bir dənə bunu, amma cümləm bitmədi, bir dənə cümləm bitsin. Cənubi Qafqazın demokratik olub. Avropa Birliyinə inteqrasiya eləməsi və Avropa Birliyinin sərhədlərinin gəlib Xəzərə, İrana çatması qərbi maraqlarına uyğun deyil. Yaxşı olmaz. Uyğundur. Bunun hansı templə baş verəcəyi İndi sualı prinsip, həmişə demə mümkün olduqca. Yox, əsas budur ki, bu bizim də marağımız uyğundur. Bax, biz buradan çıxış eləməliyik. Bəs biz Azərbaycanlıların marağına uyğundurmu ki, bu Cənubi Qafqazda daimi sülh yaransın, biz bu daxili qırğınlarımızı bitirək, inkişaf imkanı yaransın, investisiyalar gəlsin, burada təhsil, nə bilim, sosial müdafiə, hər şey Avropada kim olsun. Bizim marağımız uyğundur mu? Uyğundur. Bəs Avropanın marağına uyğundur mu? Uyğundur. Ona imkanlar yaranacaq mı? Yaranacaq. Rusiya bölgədən çəkildikcə. Baxın, indi bu Qarabağla bağlı görün nə qədər dəyişiklik olub. 2020-ci ildə Qarabağla bağlı o 2-ci Qarabağ savaşından sonra İlham Əliyevin ideyası nə idi? Türkiyə prezidenti dəstək vermişdi. Altılıq. Hanı altılıq? Vaxt var idi ki, bunlar fikirləşirdilər ki, bu Qafqaz dağlarının arxasında xəlvətcə 3 qonşu ölkənin dövlət başçısı Cənubi Qafqazın bütün problemlərini həll edəcək. İndi nə oldu? İndi deməli, Rusiya öz başının hayında zaman artıq geriyə, belə deyək də, geri sayın başlayıb orada. İran başı özünə qarşı bir öz yerində, amma Azərbaycana təsir imkanını itirib və Azərbaycan az qalıb ki, artıq diplomatik əlaqələrini də kəsdi. Elədir mi? Türkiyədə daha çox indi öz NATO müttəfiqləri ilə yanaşı görünmək istəyir, nəinki Putinlə. Beləliklə, cəmisi 2 ilin ərzində görün, necə? Məcburdur Türkiyə, öz vəziyyətinə görə. Deməli, hər bir halda, amma dəyişib də dünya. Bax, onu demək istəyirəm. Cəmisi hətta Qarabağla bağlı dəyişib bu. İndi burada bəziləri deyirlər ki, bəs görürsünüz necə oldu ki, vəziyyət dəyişdi, bunu İlham Əliyev elədi, bu vəziyyəti dəyişdirdi, Paşinyanda da məcbur elədi desin ki, Qarabağ Azərbaycandır. 2020-ci ildə təzəcə bizim ordumuz Xankəndinin başının üstündə olanda niyə deməmişdi Paşinyan onu? Dünya deyidizdir onu, dünya dəyişir. Rusiyanı buradan çıxarmaq istəyirlər. Ermənistana açıq mesaj verirlər ki, Ermənistana. Siz də nəhayət azad olun. Gəlin bu azad dövlətlər birliyinə, amma onun üçün o buxovdan qurtarmalısınız siz. O buxov sizin boğazında onu Rusiya keçirdi. Siz o buxovu kəsin. Əlbəy. Yəni dünya dəyişir, Aliya xanım. Ona görə də bu biz onun mübahisəsini eləməyək ki, dünya dəyişmir. Yox, dünyanın dəyişməsi aydındır. Amma yəni, məsələn, sizdə belə bir gözlənti var. Daha doğrusu, yəni belə bir inan varmı ki, Qərb həqiqətən də Azərbaycanda bir siyasi dəyişiklik olmasını istəyir və buna çalışır. Yəni dediniz ki, təsir rıçaqları var. Tamam, razıyam ki, bəli. Azərbaycan hakimiyyətinə təsir imkanları, rıçaqları var. Amma o imkanlardan istifadə edərək Qərb burada siyasi bir dəyişikliyə nail olmaq istəyirmi? Çünki məsələn biz də bəzən diplomatlarla görüşürük, xarici diplomatlarla və mən açıq onlarla söhbətdə onu hiss eləmirəm. Yəni onların Azərbaycanda bir siyasi dəyişiklik olması, onların bu maraqda olmasını hiss eləmirəm. Və yaxud da tutaq ki, bu cəmiyyətdə, Azərbaycan cəmiyyətində indiki hakimiyyətə bir real alternativin olmadığını düşündüklərini mən görürəm. Yəni məncə o inan varsa sizdə, o elə də reallıqlara uyğun deyil. Aha. Deməli, Şahin bəy, birincisi, demək, bu qərb deyilən çox ümumiləşdirilmiş məfhumdur. Yəni, onu biraz konkretləşdirmək. Hə, o biraz, yox, həm də çox fərqlidir içərisində onun. Bunu siz yaxşı bilirsiniz ki, qərbdə çox böyük idealist çevirə də var. Dünyada bu saat yox, elə 100 ildir o demokratik hərəkatı dünyada lobbiçiliyini eləyən, onu genişləndirən, dünyada yayan həmişə Avropadan, ABŞ-dan olan o demokratlardır. Həqiqi idealist insanlardır. Onlar məsələn burada tutaq ki, tərtərdə bizim başına min müsibət gətirilən əskərimiz üçün də səsini qaldırırlar. Orada tanımadıqları jurnalist üçün də, tanımadıqları partiya xadimi üçün də və s. və ilə tanımadan. Onlar sadəcə ideallar naminə belə bir təbəqə var və bunu siz bilirsiniz. O cümlədən mediada var, bu GHT-də var belə bir təbəqə. Siyasətçilərin içində var, bu parlamentarilərin də içində var belə bir təbəqə. O cümlədən bugün artıq dövlət başçıları səviyyəsində də belə adamlar var. Mənə uyğun deyil atlar çəkmək. Amma eyni zamanda hər şeyi
rahatlıqla, ənənəvi qaydada həll eləmək. Əşi, bizim qazımız gəlir Azərbaycandan, başımızı ağrıtmayaq. Orada onsuz da böyük bir potensial yoxdur. Elə İlham Əliyevlə davam eləyək. Pulları da gətirib burada saxlasın bizim offshore-larda. Bu fikirdə olan adamlar da var. Bəs nədən asılı olacaq bu? Nədən asılı olacaq? Biri və ən birincisi Azərbaycan xalqının özünün mövqeyindən. Yəni, Azərbaycan xalqı, məsələn, 2019-cu ildə biz verdiyimiz mücadiləni, misal üçün, 2023-cü ildə verə bilsək, biz 2019-cu ildəki kimi yalqız qalmayacaq. Bax, mən bunu demək istəyirəm. Mən bunu demək istəmirəm ki, rəhmətli bəy demişəm, Fransadan xalq gətirəcək, burada miting eləyəcək. Yox, olmayacaq bu. Amma biz özümüz mübarizə aparsaq, bizi görəcəklər. Bizi görəcəklər, çünki artıq o qərbin üzərində böyük bir kontrol yoxdur. Onları kimsə administrator idarə eləmir. Orada danışan adamlar var, jurnalistlər var, parlamentarilər var. Onlar suallar verəcəklər. Onlar burada, məsələn, indi 19 oktyabrda 2019-da olan hadisə bugün burada o baş versə, mən əminəm ki, bu Avropa parlamentində ciddi müzakirə səbəb olar. O zaman olmadı bu. Çünki o zaman biz o, dediyim kimi, avtoritar rejimlərin arxa baxçasıydıq. Demək ki, dəyişən situasiyada siz növbəti miting qərarına daha həvəsli ola bilərsiniz. Belə çıxır. Bəli, biz hesab eləyirik ki, Aliyyə xanım, bayaq onu deyirdim. Əgər biz həm də bu danışdıqlarımız, həm də belə deyək də, bunu biz ümid eləyirik ki, mən bilirəm ki, mənim çıxışlarıma baxırlar. Bu həm də bir belə deyək də, hökumətə də bir mesajdır. Onlar bu dünyada gedən prosesi oxumalı və ölkədə dəyişikliklər üçün tədrici imkan yaratmalıdırlar. Yox, əgər hər şey əvvəlki kimi davam eləyəcək düşüncəsində olacaqlarsa, biz ona imkan verməyəcəyik. Bu qədər açıq.